Azərbaycan qəzetinin 11-ci səhifəsində hansı yazı yer alır? Qlobal plastik böhranı. Bu məsələ illərdir ki danışılır. Azərbaycanda da kifayət qədər geniş bir problemdir. Elə Azərbaycan qəzetində də yer alan bu yazı birdəfəli əşyaların yaratdığı fəsadlardan bəhs edir. Və məqalədə həm də beynəlxalq araşdırmaların nəticələri də kifayət qədər yer alıb və bildiyiniz kimi plastik tullantılarla ən çox çirklənən ərazilər, dənizlər və okeanlardır. Britaniyalı alimlər hesab edirlər ki, 2025-ci ilə qədər hər 3 kilogram balığın payına 1 kilogram zibil düşəcək. 2050-ci ilə qədər isə tullantı kütləsi yer kürəsində bütün balıqların məcmu çəkisindən hətta yüksək ola bilər. Və Amerikalı alimlərin də bununla bağlı araşdırması var. İddia edirlər ki, plastik artıq hər yerdədir. Havada, suda, dəniz məhsullarında, içdiyimiz şirələrdə və istifadə elədiyimiz duzda. Məsələn, İspan ekologları artıq xörək duzunda mikroplastik aşkar ediblər və mikroplastiklərin yayılması problemi uşaqlara da toxunub. Araşdırmalar nəticəsində məlum olub ki, körpənin bədənində yaşlılara nisbətən orta hesabla 15 dəfə daha çox mikroplastik var. Və söhbət 5 mm-dən az ölçüdə olan polimerlərin kiçik hissəcilərindən gedir. Bunlar plastik oyuncaqlar və digər əşyalar daldıqda meydana gələ bilər. Yer gəlmişən ölkəmizdə də bununla bağlı bir qərar qəbul olundu, amma sahibkarlara dəyə biləcək zərərlə bağlı qərarın qəbulu bir müddət uzadıldı və biz də yəqin ki, bunu artıq keçməliyik. Bəli, əlbəttə ki, plastiklərdən imtina artıq dünyanın əsas hədəflərindən birinə çevrilib və bir çox ölkələrdə bununla bağlı kifayət qədər ciddi addımlar atılıb, tədbirlər görülüb, qərarlar verilib. Azərbaycanda hələ ki, təəssüflər olsun ki, çox ciddi addımlar atılmır və əhali də bir o qədər maraqlı deyil buna əməl etməkdə, amma hər zaman vurğuluyuruq, yenə də vurğulamaqda fayda var ki, plastiklərdən istifadə məhdudlaşmalıdır, plastik torbalardan, plastik əşyalardan istifadə. İfadəni biz ikinci dərəcəyə keçirməliyik. Bir çox insanlar şişə qablardan istifadə edirlər xarici ölkələrdə və yaxud da plastik torbalara üstünlük vermirlər. Əvəzinə parça torbalardan və yaxud da digər məhsullardan istifadə edirlər. Biz də supermarketlərə gedərkən bundan yararlana bilərik. Yəni, plastik torbalardan imtina edərək digər vasitələrdən istifadə etməyə üstünlük verə bilərik. Digər tərəfdən isə qeyd elədiyim kimi, plastik əşyalardan yox, şişə qablardan və digər məhsullardan da alternativlərdən də istifadə eləməklə bizim də belə deyim qlobal miqyasda bir töhfəmiz ola bilər. Hər bir vətəndaş buna riayət etməlidir.